Ağıl və tənha vətəndaşlara qarşı 500 000 manata yaxın dələduzluq edilib. Daxili İşlər Nazirliyi bildirir ki, belə hallarla bağlı vətəndaşlar diqqətli olsunlar. Daxil olan zənglər üzrə verilən məlumatları dəqiqləşdirsinlər, tanımadıqları şəxslərə pul vəsaitlərini verməsinlər. Ağıl və tənha vətəndaşlara qarşı dələduzluğa cəlb edilən 14 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyinin məlumatına görə yaxın qohumlarının xəstə müalicəsinə təcil pul lazım olması adı ilə vətəndaşlara, xüsusən yaşlı nəsil nümayəndələrinə kütləvi zənglərin edilməsi və onların pul vasitələrinin ələ keçirilməsi faktları polis əməkdaşları tərəfindən araşdırılıb. Müəyyən edilib ki, naməlum şəxslər əvvəlcədən müəyyənləşdirdikləri vətəndaşlarla xaricdən ev telefonu vasitəsilə əlaqə saxlayıb, onların yaxın qohumlarının başına bədbəxt hadisə gəldiyini bildirərək yardım göstərilməsi üçün pul tələb ediblər. Həmin şəxslər əvvəlcədən Telegram sosial şəbəkəsində sifariş etdikləri kuryerlər vasitəsilə pul vasitələrini zərər çəkənlərdən alaraq kriptovalyuta hesablarına köçürməklə ələ keçiriblər. Qeyd olunan hüquqa zidd əməllər nəticəsində naməlum şəxslər ümumilikdə 10 vətəndaşa $240,900 və $55,100 maddi ziyan vurublar. Bakı şəhərində polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə kuryer qismində hadisələrin törədilməsində iştirak edən 14 nəfər saxlanılıb. Faktlarla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Cinayətlərin təşkilatçıları və digər iştirakçıların dairəsinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Diana Cəlali, Space Xəbər. Telegram kanalında iş təklif elədilər, işi başa saldılar. Dedim, bəli, işləmək istəyirəm. Adresdən pul verəcəklər, salona gedib kriptovalyuta dəyişəsən. Mənə ünvan atdı, dedi ki, nənəmdən gedib pul götürəcəksən və mənə göndərəcəksən. Burada mənə bir nəfər ad rəqəmində olan yaxınlaşdı. Və o öz kripto qarşılığına, bunların kripto qarşılığına məlumləri köçürdü. Mənə 2800 manat $900 pul verdi. Bu işə əlaqədar 3 dəfə kuryerlik etmişəm.